Rusiyada elan edilən səfərbərlikdən sonra Qazaxıstana üst tutan çağırışçılar qonşu ölkəyə keçmək üçün sərhəddə bir neçə gün gözləməli olur. Telegram kanallarında yayılan kadrlardan göründüyü kimi sərhəd keçid məntəqəsində qalan insanlar özləri üçün yaşayış yeri düzəldib və ocaq qalayaraq yemək bişirir. Еще меньше, чем было предыдущее. Да, один, потом два, потом три, потом четыре. Больше. Потом